Peşə təhsil müəssisələrində məzun günü tədbiri keçirilib. Sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində keçirilən məzun gününə təhsil naziri Emin Əmrullayev da qatılıb. Tədbirdə vurğulanıb ki, cari il ərzində peşə təhsil müəssisələrinə işə götürənlərlə birgə əməkdaşlığa təklif edilən proqramlara gənclərimiz böyük maraq göstərib. Bu il peşə təhsil müəssisələrinə müraciət edənlərin sayında ötən illə müqayisədə 27% artım var. 2020-21-ci tədris ili üzrə Təhsil Nazirliyinin tabeliğindeki 72 peşe təhsil müəssisəsini 13.300'dən çox məzun bitirib.